şehit ailelerine ülkemizde hususi diqqət gösterilir, devlet tarafından bütün lazım işler görülür. Deyə bilərəm ki, Azərbaycan dünya miqyasında şehit ailelerine gösterilen diqqətə görə nümunə sayıla bilər. Eyni zamanda Qarabağ qazilərinə də dövlət tərəfindən lazımi dəstək göstərilir. Onların məişət problemləri həll olunur və siz də əmin ola bilərsiniz ki, dövlət sizin yanınızda olacaq. Prezident İlham Əliyevin bu sözləri dövlətin əsas başlıca istiqamətlərinin önündə şəhid ailələri və qazilərə göstərilən qayğının, diqqətin yer almasının təcəssümüdür. Keçirilən görüşlər, atılan addımlar deyilən sözlərin təsdiqini verir. Tək onu demək əsas verir ki, 2-ci Qarabağ döyüşləri başlayan və bitən zamanda Müzəffər Ali Başkomandanın, 1-ci Vitse-Prezidentin ilk ziyarət ünvanı məhz yaralanan hərbiçilər oldu. 1-ci əsgərin bir inci kimi sözləri qayğı və diqqətin göstəricisi olub, ailə tablosunu yaratdı. Deyim ki, mən hər zaman sizinlə bir yerdə olacağım. Mənə arxalana bilərsiniz, gələcək həyatda da daim mənim nəzarətim altında olacaq bizim qəhrəman döyüşçülərimiz. Diqqət və qayğı ilə yanaşı Ali Başkomandan vətən övladlarını da xalqa tanıtdı. Maskaları çıxardın, xayiş edin. Çıxardın, havada olaq. Sizin yüzünüzü görsünlər, bizim vətəndaşlar da sizi görsünlər. Uşaqları da yaxşı çəkin. Xüsusi diqqət və qayğının yalnız 2-ci Qarabağ döyüşləri ərəfəsində keçirilən görüşlər zamanı deyil. Ondan əvvəl də istər mənzillə, istər avtomobillərlə, istərsə də 1-ci Vitse-Prezident Mehriban Əliyevanın tapşırığı əsasında aprel döyüşlərində yaralanmış əsker və zabitlərin yüksək texnologiyalı protezlərlə təmin edilməsi layihəsində və onun bacı və ana kimi qazilərlə və şəhid ailələri ilə görüşlərində şahid olmuşuq. Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Mən bilirəm ki, Heydər Əliyev fondunun əməkdaşları daim sizinlə ünsiyyətdədir. Və bir daha sizə əmin etmək istəyirəm ki, hər bir problemin həllində biz bütün əlimizdən gələni eləməyə hazırıq. Və siz müraciət edirsiniz, bilirəm ünsiyyətdəsiniz. Hər bir problemin həllində şəxsən özüm diqqəti olacaq. Mən ən yüksək səviyyədə mümkün olan köməyi mən göstərəcəm. Əziz analar, mən bir ana kimi sizin qarşınızda baş əyirəm. Siz elə evladlar böyütmüşsünüz ki, bugün bütün xalq onlarla fəxr edir. Vətən naminə dünyanın ən böyük sərvəti olan ömrünü qurban vermiş hər bir evladımız Azərbaycanın tarixində qəhrəman kimi yaşayacaq. Bugünlər bütün xalqımız bizim ordumuza dəstək verir. Əziz analar, sizin qəlbinizdə yaşayan ağrı və kədər əminəm ki, hər bir Azərbaycanlı qadının ürəyində yaşayır. Onlar Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından olub, sağlamlıqlarını qurban verdilər. Bunun üçün bu işdə tək dövlət deyil, ictimai birliklər, qayğı cəmiyyətləri də xidmət göstərməlidir. Biz hamımız yerlərdə əl-ələ verib həmin ailələrin həmişə mütəmadi olaraq onların hər şəraiti ilə maraqlanmalıdır. Hər bir insan qonşusunda şəhid ailəsi varsa maraqlanmalıdır və bizlərə müraciət etməlidir. Bizlərlə birlikdə biz öz işlərimizi onlara köməkliləri göstərməliyik. Yerli icra orqanları ilə birgə, bütün insanlarla, iş adamları ilə birgə. Artıq biz qalib ölkənin nümayəndələriyik. İndi bizim qarşımızda növbəti missiya dayanır. İşğaldan azad edilmiş torpaqlara qayıdış. Bu yöndə də qayğı cəmiyyətlərinin üzərinə vəzifə düşür. Böyük qayıdışdan sonra bizim üstümüzə daha iki qat işimiz artır. İki qat vəzifə düşür. Nə üçün? Qarabağı şəhidlərimizdə yeni olan şəhidlərimizin siyasi tutulacaq. Onların qanı yerdə qalmayacaqdır. Onların şərəfinə biz elə bir onlara köməklilər göstərməliyik ki, yəni dövlət tərəfindən bir qayğı göstəriləcək və bizim qayğı cəmiyyət tərəfindən və yaxşı iş adamları tərəfindən, insanlar tərəfindən gözlənilmədən onlara köməklik göstərəcək. Qəhrəmanlar unudulmur. Onlar həm xalqın ürəyində, həm də dövlətin diqqət və qayğısında yer alır.